Bibi bibi cam bibi cam sana kurban bibim. Bibi bibi cam bibi cam sana kurban bibi. Salam abi bibi. Evet salam. Bibi gel sana bir maç yiyeyim. Cam bibi bibi bibi. Ne kadar ay bibi. Keyfin halın işin gücün bibi. Hadi hiç bir ağına bozma bakın sana maç edeyim maç. Ağına bozma neye göre bak bana birini öpmeye kimden sen gidip yavru sürede izahda razılaşacağım yav bana dedim ki dedim bir tane de maç edeyim dedi. Neşe günü bibi seni görmemişem diye koy sen dedin kırağında oturun bibi yaman darıkmışam ye bibi senden ötürü. Bakmışsana sana görmek dedim. Elə mən də bildim ki sən məni görmək istəyirsən gəldim. Hələ əli boş da gəlməmişəm bibi. Nəl boş gəlməmişəm. Bibi bax bu. Bəh. Bu zəfərandı bibi. Ha, yaxşı. Yaxşı iyisi var. Bibi bax bu sarı kök. Bunun iyi qaçıb. İndi bilmərəm iyi qaçıb qaçmayıb. Buradakı zirə. Bəh. İnan ölünün burnuna tutana ölü momentanlı dirilər bibi. Nə olar? Dirilər. İyisi nə gözəl iyisi var zirənin. Ona bax. Bəh. Xınə. Xınanı da gələn səfər gələndə gətirərəm də bibi. Bibi, gəlməkdə məqsədim odur ki, bir balaca işim düşüb bibi sənə. Əlim bir balaca aşağıdır. Ha, çox yox. Yuxarı vaxtı olur. Bibim yaxşı da, deməli bir 5 günə demirəm, 3 günə demirəm. Sələmi ilə gətirib qaytararam bibi, bir əl borcu. Bir deyəm görüm. Nə saysan bibi? Bu keçən səfər ayındakı bir gün səfər ayının 13-də mən sənə əl borcu 500 manat pul verdim. Onun üzərində tam qeydən bibi yeşək arvatsa Allahın bildiyinə sələmin zadını sələmin ifqəl gözünün. Bibi yeşək arvatsan 550 manat pul vermişsən. 50 manat nədir ki onu bir də məndən istəyirsən axı? Nə maddədə 5 dənə falan olan yüzü belə belə. Tez o pulları qeydən. Bibi. Canım üçün əlim aşağıdır bibi yaman. Sən əlin yuxarmaq bizim sənə olmayıb da. Olar da inşallah. Yavaş yavaş olar da. Bibi. Hə. Bu əlin yuxarı vaxtı dedin nə yadıma düşdü. Deməli dünənləri Allahümmə səlli ələ Muhammedin və ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahirrahmanirrahim. Səlli yuxudamış. Deməli bibi, gecə rüyada nə görsəm yaxşıdır? Gördüm ki, göyün 7... Yox, 9-cu qatındayam. Elə bu halatda bu cəddinə fidan oldum. Qurban olduğum Seyid Həcim bir əşrəfi gördüm. Döşəndim bu nəyəxlarına dedim, ya cəddinə qurban olum Həcim İrəkirəm, mənə əl borcu bir balaca pul ver, amma əl borcu demədim, burada əstağfurla yalandır. Dedim, mənə bir əz pul ver, gedim bibim cənnətin borcunu qaytarım. Elə bunu deyən, ay sağ olsun, Mirəşirət qeyb oldu. Üz döndərdi, getdi məndən. Qurban olum, getdi məndən. Gör nə qədər sırtıq bəndə sən ki, mürəkkəsdə səndən bir gözlərim. Ey ay bibi, hələ o bir yana dursun. Elə oradan bir balaca qayıdırdım bu yana. Elə bu yana qayıdanda bir də gördüm arxadan kimsə məni çağırır. Baxdım. Baxdım, kim olsa yaxşıdır. Sənin bu rəhmətli Məşər Kazımın qohumlarından Zöhrab. Çağırdı, dedi ki, gedib bibin cənnətə deyərsən ki, mənim dayım Məşəd Kazım onunla möhkəm inciyib, bəli. Azı xeyr olur da, birdən vaxtı fikir verə, gedib məndən şikayət edir.
Bilmərəm dayı kimdən şikayət edib, kim kimə şikayət edib. Bir dənə onu bilirəm ki, həyat yoldaşı, keçmiş həyat yoldaşı, rəhmətlik Məşəd Kazım səndən inciyib. Yəqin yaxşı da oxumamsan da kişiyə. Bu ay, yalandır, yalan deyil, anlasın Allahın bildiğini. Keçən cümərsəmi, ya o bütün cümərsəmi. Ha. Yo, keçən cümərsəmi. Bir canca. Çağırdım zatları, lollaları. Ha. Dedim adı, başlayın Məşəd Kazım ki yazma. Ha. Başladılar yazsın oxudular, yazsın oxudular. Kur'an tapşırdılar. Ha. Aha. Onda bu kişi sana niye incir? Ne bileyim. Yəqin gidip çatmayıp da bibi. Ne, keçən cümərsəm ben 7 gün eğilir. Ola bilsin. Yeke aksakal kişi, şəklin də vurmamsan indi bu remontlu evinə ki, mən onun şəklinə baxıb, yeke aksakal kişi. Hadi. Özür kes. Şəklini vurmaq lazım olunca özünü vuracağım. Sen demin mənə. Mənim gözlərim işte, bibi. Hə. Ay bibi, sən belə bilirsən də Quranda nə yazılıbdır? Bilirəm. Bibi, Quranda yazılıb ki, yetimə yetirə əl tutmaq, yox. Yetimə yetirə demən əl tutanın yeri, yox. Düzdür də, cənnətlikdir. İndi deyirəm, ay bibi, sənin yerin o dünyada, bu cənnətin o dünyadakı cənnətdə yerinə qiyamətdir, bibi. Mən deyəm görüm, açar orda, açar. Mən açar zat görməmişəm, bibi. Bax, üstüm. Üzü olana bax, olsa uşağı gəl, hər də görsən ki, pəncərdən zatdan baxır adama. Yaxşı. Nə oldu, bibi? Bax, hələ 5 dənə özüm üçün hazır olmuşam. Səbəbə işdə öldüm elə deyim. Allah eləməsin, bibi. Ay, bibi, sən ölü beliyəsi olsan, ha, bibi. Bilirsən, navayişi mən qopardaram, bibi. Yaxşı, bibi, yaxşı. Elə bir bax, bu sən ölmüşsən, bu sənin meydindir. Bibi, səni elə ağlayaram, deyərəm, mənə hərdən birdən əl qoydum, pul verib əlindən tutam, bibim layla, bibim layla, bibim layla. O qoş günlərini yanıma salıb, bibi özüm ağlayaram, bibim layla, bibim layla. Ədə. Can bibi. Mən ölmüşəm, bəyəm kəlsin. Allah eləməsin, bibi. Sən istəməyənlər ölsün, bibi. Sən istəməyənlər ölsün, bibi. Nəsə verirdin, ey bibi? Aha. Bu birdir. Saldın yerə. Yox, mən salmadım, özüm saldım. 2, 3-dür. 3-dür. Bibi, bax, bu 1, bu 2. Bu da 3. Hansı olma, bu da 3. 3-dür, 3-dür, 4-dür. Bir de, bibi. Dört, bu da beş. Ay, sağ ol, bibi. Yaşa, bibi. Sağ ol, bir. İki, üç. Bibi. Ha. Bak, bir. İki, üç, dört. Dört, bak. Yere düşürdü. Öyle yere düşenle dörttü de, bibi. Ha, götürdün onu. Götürdüm de. Bibi, o elimi kaldı. Bibi, burada kaldı. Bibi, elini bir bağını da belele. Bu elini, bak bu elini. Bibi, bu elini. Bibi. Ne var? Çok elini yapacağım. Ben kopartarım onu bibi de. Kopartarım bunu. Bir, iki, üç, dört, beş. Sağ ol bibi. Var ol bibi, bibi koy seni bir tane masaya yiyin. Bibi, Allah koysa görmek ümidiyle bibi bibi cam bibi, cam sana kurban bibi. Çok.